Ermənilər hərbçilərimizi mühasirəyə almaq istəyib. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini Edward Asrian etiraf edib ki, erməni hərbçiləri güya yeni mövqeyləri təchiz etmək məqsədi ilə azərbaycanlı əsgərləri mühasirəyə almağa çalışıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə o bildirib ki, Azərbaycan ordusu kəşfiyyat vasitələrinin köməyi ilə ermənilərin hərəkətini vaxtında görüb və həmin hadisələr baş verib. Qeyd edək ki, Müdafiə Nazirliyinin verdiyi məlumata görə mayın 27-sində Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat diversiya qruplarının fəaliyyəti ilə bağlı daxil olan əməliyyat məlumatına əsasən diversiya qrupları gecə saat 3 radələrində dövlət sərhədimizi keçib və ərazilərimizin daxilində minalama işlərini və digər təxribat əməllərini aparmağa cəhd göstərib. İlkin məlumata görə, qarşı tərəfin 2 kəşfiyyat diversiya qrupu dövlət sərhədimizi 2 istiqamətdə keçib. Qruplardan biri 9, digəri isə 15 hərbi qulluqçudan ibarət olub. Kəşfiyyat diversiya qruplarının hərəkəti nəzarətə götürülüb. Ərazimizdəki təminat və digər keçid yollarına minalama fəaliyyəti həyata keçirərkən, Azərbaycan ordusunun bölmələri tərəfindən düşmənin hər iki qrupuna qarşı dərhal əməliyyat tədbirləri görülüb. Nəticədə düşmənin 1-ci kəşfiyyat diversiya qruplarından biri zabit olmaqla 4, digərində isə 2 hərbi qulluqçu, ümumilikdə 6 nəfər tərksilah edilərək saxlanılıb.